İki il əvvəl aldığı zədə vaxt keçdikcə onun həyat tərzini dəyişirdi. Travma almışdı, bağlı. Burun sunmuşdu, əyri bitmişdi. Nə qədər ki, bu əyrilik uzun müddət davam edir, üst sənə skeletinin də deformasiyasına gətirib çıxardı. Ardıcıl və şiddətli baş ağrıları gündən günə çoxalsa da, məsələni ağrı kəsicilərlə çözəcəyinə inanırdı. Zaman keçdikcə vəziyyəti düzəlmək əvəzinə daha da pisləşirdi. Ürəyimə də vurdu ağrılar. Mütəmadi ağrılardan başqa yuxusuzluq, nəfəs daralmaları da meydana gəldi. Bir də onda ayıldı ki, burnu tamam tutulub və demək olar, nəfəs ala bilmir. Ümumiyyətcə nəfəs ala bilmir. Nəfəs almaq çox problemdir. Nəfəs ala bilmir, ümumiyyətcə. Ağızla nəfəs almaq, burunla nəfəs almaq demək deyil. Diaqnoz: burun çəpərinin əyriliyi. Hal-hazırdakı xəstəmiz Niyazov Mehman Respublika Diaqnostik Müalicəvi Mərkəzi bizim müayinəmizə müraciət etmişdir. Müraciəti zamanı xəstəmizin şikayəti hər şeydən əvvəl burnu ilə çox çətin nəfəs almasından və qulaqlarında zəiflikdən, tutqunluqdan, başa periodik olaraq baş ağrılarından və heç bir səbəb olmadan yorğunluqdan, nevrozdan və burundan selikli ifrazatın gəlməsindən şikayət etmişdir. Bu şikayətlərdən əlavə olaraq xəstəmizin digər başqa bir şikayəti də xarici burnun deformasiyasından və xarici görkəminin özünün xoşuna gəlməməsindən, kompleks əmələ gətirməsindən şikayət edir. Travma almışdı, bağlı. Burun sunmuşdu, əyri bitmişdi. Ona görə də elə nəfəs ala bilmir. Əsas mənim problemim nəfəs ala bilmir. Tanış vardı, o məsləhət gördü, onun burnunu əməliyyat eləmişdi çağırdı. Mən də gəldim, baxanda dedi, belə problemlər var, baş ağrısı, nəfəs almamaq, gecə yatmamaq, belə problemlər dedi, var, mən təsdiqlərim var. Mütləq operasiya var. Öncədən ön rinoskopiya etdik, sonradan endoskopik olaraq buruna baxdıq, burun yollarına, burun kesiliklərinə baxdıq və həqiqətən də xəstədə sağ tərəfdə, sağ burun kesəcəyində demək olar ki, tənəffüsün tam olmaması, yəni qığırdaq və sümük hissənin həmin kesəcəyi tam sürətdə obturasiya etməsi, yəni tutması və digər tərəfdən də, sol tərəfdən də ön tərəfdən yenə əyriliyi və bundan əlavə olaraq aşağı burun balqaqlarının hipertrofiyası, yəni şişkinliyi nəzərə çarpdı. Biz xəstəyə bundan sonra burunun əlavə ciblərinin rentgenografiyasını məsləhət gördük və bu zaman burun sümüklərinin və burunun qığırdağının nə qədər burun keçəcəyini tutmasını və hansı deformasiyada olmasını bilmək üçün bu müayinə metodundan istifadə etməyi məsləhət gördük. Burunun əlavə cüblərinin rentgenografiyasında burun ara kəsməsinin sağa doğru tam əyri olması və sağ burun keçəcəyinin tam sürətdə tutmasını gördük. Sunmamışdan ola heç bir problem yox idi, burnumda rahat nəfəs alırdı, hər şey qaydasında idi. Amma travma alandan sonra problemlər başladı belə. Ağızla nəfəs almaq, burunla nəfəs almaq demək deyil. Yəni, burun tənəffüsü tamam başqa tənəffüsdür. Və burun tənəffüsü çətinləşən zaman beyninə, yəni orqanizmə oksigenin yetməsi çətinləşir. Və bu zamanda bu insanlar beləcə baş ağrılarından, yorğunluqdan, halsızlıqdan, nevrozdan kimi əlamətlərdən şikayət edir. Mən ümumiyyətcə nəfəs ala bilmir. Nəfəs almaq çox problemdir. Nəfəs ala bilmir, ümumiyyətcə. Başımda ağrılar, hətta ürəyimə də vurdu ağrılar, belə problemdir. Ona məcburu gəldim həkimə. Burunun inkişaf periodunda, üst skeletinin inkişaf periodunda burunlara kəsməsi özü həm qığırdaq, həm də sümük hissədən ibarətdir. Sümük və qığırdaq hissənin, burun dibinin və tağının qeyri-bərabər inkişaf etməsi nəticəsində burnun ya sağa, ya sola və yaxud da hər iki tərəfə əyilməsinə gətirib çıxardır. Burun boşluğunu iki hissəyə bölən, sümük və qığırdaqdan ibarət olan bir divarın sağa yaxud sola, bəzi hallarda isə hər iki tərəfə əyilməsi burun çəpərinin əyriliyidir.
Burun çəpərinin əyriliyi əsasən yıxılma, buruna və ya sifətə zərbə, yaxud da üz və kəllə sümüyünün formalaşması zamanı onların bir-birinə nisbətən qeyri-mütənasib inkişafı ilə əlaqədar yaranır. Bu və ya digər səbəbdən burun çəpəri əyri olan şəxslərin ən birinci şikayəti burunun tutulmasından olur. Burunun tutulması əsasən gecələr daha çox nəzərə çarpır. Eyni zamanda baş ağrıları, tez yorulma, burundan ifrazat, öskürək və xoruldama kimi əlamətlər müşahidə olunur. Burun tutulduqda xəstələr ağızla tənəffüs etməyə məcbur olurlar ki, bu zamanda çirkli, tozlu və soyuq hava kütləsi ağız boşluğuna daxil olaraq faringit, tonzillit, laringit, rinit və bir çox digər xəstəliyin əmələ gəlməsinə şərait yaradır. Burun çəpərinin əyilməsi sadalanan xəstəliklərin əmələ gəlməsində rol oynamaqla yanaşı, haymoritə, səsin dəyişməsinə, eləcə də oksigen qəbulunu çətinləşdirdiyi üçün bronxial asmaya, yaşlı və ahıl şəxslərdə ürək, ağciyər xəstəliklərinin inkişafına yol aça bilər. Cüzi dərəcədə əyriliklər xəstəni narahat etmədiyi halda xüsusi müalicə tələb olunmur. Ancaq sadalanan simptomlar və ağırlaşma riski ortaya çıxarsa, cərrahi əməliyyat vacibdir. Biz xəstə ilə sən tək burun ara kəsməsinin əyriliyini əməliyyatını mı istəyirsən və bununla burun tənəffüsünün düzəlməsini mi istəyirsən, yoxsa həm də xarici burunun görkəminin dəyişməsini, yəni bu deformasiyaların aradan qalxılmasını istəyirsən mövzusunda bir xəstə, pasiyent arasında uzun bir dialoqumuz oldu. Yəni ki, həqiqətən də əgər burun ara kəsməsinin əyriliyi əməliyyatını eləyib, burun tənəffüsünün düzəlməsi önəmində cərrahi əməliyyat eləyəcəksə, bu zaman xəstəni tək maraqlandıran onun burun tənəffüsünün əməliyyatdan sonraki bərpasıdır. Amma bu zaman o əməliyyata ki, burun deformasiyasının, yəni rinoplastika əməliyyatı ki, qoşulacaq, bu zaman tamam başqa cür yönəm, tamam başqa cür danışıq tərzi həkimlə pasiyent arasında anlaşılmalı bir söhbət eləmək lazımdır. Yəni, xəstənin ayna qarşısında mənə göstərdiyi xarici burununda hansı düzənsizliklər onu narahat edir və hansı hissədə nəyi edib, nəyi etməməyini istəyir və bu zaman onun görkəminin dəyişərək daha da onun xoşuna gəlməsi bizim üçün çox önəmlidir. Hər bir burnu əyri olan xəstənin, hər bir burnunda deformasiya olan xəstənin də əməliyyata götürülməsi bu böyük bir sual altındadır. Yəni, burada psixoloji durumun çox böyük əhəmiyyəti var. Bəzi hallarda xəstə heç cür onun burnuna uyğun olmayan elə bir əməliyyatı istəyir ki, o həqiqətən də olunası bir şey deyil. Başqa bir məşhur bir ulduzun, aktyorun və yaxud da başqasının, başqa bir millətdən olan başqa bir ulduzların şəkillərini gətirib çıxardır ki, mənim burnumu doktor belə düzəldi. Bu zaman xəstəyə izah etmək lazımdır. Sənin burnunun dərisinin qalınlığı, burun sümüklərinin böyüklüyü, burun piramidalarının bir balaca başqa cür formada olması və hər bir insanın özünün üst skeletinin və buna uyğun da burnunun skeletinin olmasını izah etmək lazımdır. Yəni bu anlaşılmalar xəstə və həkim arasında düzgün olmayacaqsa da həkimin nəzərindən bu psixoloji durum qaçmamalıdır ki, elə xəstələri sonrakı əməliyyatdan sonra həm o xəstənin özü üçün böyük problemlərin yaranması və onun istədiyinin nə istədiyinin bilmədiyi halda onu əməliyyata götürülməsi sonradan böyük bir narahatçılıqlara gətirib çıxarda bilir. Burunun plastik cərrahiyyəsi plastik cərrahiyyədə ən çətin əməliyyatlardan hesab olunur ki, bu da burunun anatomik və individual xüsusiyyətləri ilə yanaşı, həm də insanın simasının cərrahi əməliyyatdan sonra dəyişməsi ilə bağlıdır. Əməliyyatın sırf estetik tərəfindən savayı, burunun normal fiziologiyasının saxlanılması mühümdür, çünki burun tənəffüs orqanıdır. Normal və düzgün tənəffüs isə sağlamlığın əsasıdır. Əməliyyat iki formada aparılır. Bəzi cərrahlar daxili rinoplastikə üstünlüyü verirlər ki, bu da burunun daxildən kəsilməsidir. Çətin vaxtlarda isə açıq üsuldan istifadə olunur. Bu zaman burunun ara kəsməsində xarici kəsmə aparılır. Əməliyyatdan 5-7 gün sonra xəstə əvvəlki vəziyyətinə qayıdır. Şişkinlik və göz altında dərinin rənginin dəyişməsi, göyərməsi müşahidə edilir. Şişkinlik 2 həftə ərzində keçsə də, toxumaların tam şişkinliyi 6 ay müddətində aradan qalxır.
Rinoplastikanı üzüm formalaşması prosesinin sona çatmasına qədər etmək məsləhət deyil. Yəni, qızlarda 14 yaşdan başlayaraq, oğlanlarda isə daha yuxarı yaşlarda. Pasiyentin normal həyata qayıtması müddəti onun həmin dövrdə doğumundan asılıdır. Mehmanda tək burun arakəsməsinin əyriliyini edərək xarici burunda piramidaların düzgün formaya verilməsi, düz xəttə gətirilməsi olmasa, burun arakəsməsi əməliyyatından sonra həmin tərəfdə, sağ tərəfdə burunda yenə tənəffüsün nisbətən çətin olmasına gətirib çıxardı. Ona görə də ki, belə hallarda mütləq bu iki əməliyyatın bir yerdə olunması daha önəmlidir. Amma bəzi hallarda burun deformasiyası azdır. Piramidalarda o qədər düzənsizlik yoxdur, yəni bir tərəfə batıq, bir tərəfə donqarlıq yoxdur, əyrilik azdır. O zaman tək bir burun arakəsməsi əməliyyatı etmək həmin xəstələrdə burun tənəffüsünün tam sürətdə bərpa olunmasına səbəb olur. Bu əməliyyatın adı biraz ağırdır, adama biraz vahiməli gəlir. Yox, heç bir problem olmadı, heç bir ağrı olmadı. Bir də gözüm açsın, gördüm heç hər şey. Bunun əməliyyat olunu tanıdı. Cərrahi yolda öncədən kliyan deyilən metodla əməliyyatdan istifadə edirdik, kliyanın əməliyyatı. Yəni, bu çox öncə idi. Yəni, burada serik altı rezeksiyadan söhbət gedirdi. Orada əyri qığırdaqları, əyilmiş tümükləri yuxarıdan 0.5 cm öndən 0.5 cm saxlamaq şərti ilə onları oradan alınırdı və sonra seyirli qişalar öz yerinə qoyularaq tamponlar yerilirdi burunun içərisinə. 2-3 gündən sonra tamponlar çıxardırırdı və bu əməliyyat beləcə bitirdi. Son zamanlar daha çox üstünlük septoplastik əməliyyatına gedirilir. Bu zaman maksimal qığırdaqların saxlanılması, maksimal sümüklərin saxlanılmasına böyük önəm verilir. Çünki bunlar daha düzənlənəndə, öz düz yerində qoyulanda, gələcəkdə burunda burun trofikasının pozulması olmur. Burunda burun arakəsməsi arası dəliyin, yəni perforasiya deyil, olmasının qarşısı alınır. Və həm də əgər biz rinoplastika əməliyyatına gedəcəksə də, bu bizim fundamentimizdir. Yəni, fundament, evin fundamenti nə qədər böyük, bərk, güclü və düz olsa, onun üzərində qurulmuş evin özü də o qədər düz, o qədər bərk, o qədər möhkəm olar. Ona görə də ki, belə əgər rina, septa, plastika əməliyyatı bir yerdə gedirsə, çox-çox böyük önəm daşıyır ki, maksimal burada qığırdaq və sümük strukturasının saxlanılması, düzəldilməsi, çıxarılmaması. Də baxdım, problem, mən əsas nəfəs almağıma görəmdir, yəni əyriliyi zadə ilə problem deyildi, amma belə baxdım, qəşək, xoşmaya gəlir. Bütün üst skeletinin əməliyyatlarında, yəni üzdə olunan, aparılan əməliyyatlardır. Bunların içərisində ən çətini burun, burunun estetik əməliyyatıdır. Yəni burun elə bir yerdə yerləşir ki, vertikal və horizontal vəziyyətlərdən baxanda burunun tam üst skeletinin düz ortasında yerləşməsini görür. Hansısa bir balaca düzənsizlik, azca bir deformasiya, başqa bir orqanlar tərəfindən üzdə gözə çarpmasa da, burunda gözə çarpır. Bu əməliyyatın da çətin yolundan ibarətdir ki, burada hər hansı cərrahın apardığı əməliyyat zamanı bir az da olsa düzənsizlik ətraf tərəfindən və xəstənin öz tərəfindən çox tez nəzərə çarpır. Var bu əməliyyatın ağırlaşmaları, bağ toxumaların sonradan dartması, düzgün üst tərəfdən donqarlığın bir az çox götürülməsi nəticəsində burnun enməsi və yaxud sadaladım ki, fundamentin zəif olması nəticəsində burnun donqarını iskənə ilə götürən zaman o burnun indi yox, sonradan çöşməsi
Yəni fundament zəifdir, sümük götürülüb, qırıldaq götürülüb. Və bir də təbii ki, bütün əməliyyatlarda olduğu kimi qanaxma. İltihabı əlamətlər də ola bilir. Amma biz maksimal dərəcədə çalışırıq ki, bunlar olmasın. Yəni, tam da olmasa, çox az bir qanlı əməliyyatla, qanlı olmasın əməliyyat. Əməliyyatdan sonra antibiotiklərdən istifadə olunması, xəstəyə özümüzün verdiyimiz məsləhətlər və kips sarğısının qoyulması bu işlərin qarşısını çox almasına gətirib çıxarır. O problemlər, baş ağrıları, gecə yuxudan oyanmaq, nəfəs almaq, bütün problemlər hamısı yox oldu, indi rahat nəfəs almaq, hər şey qaydası. Belə xəstələrdə əgər burun hərəkətməsinin bu dərəcədə, yəni ağır dərəcədə əyriliyi, burun tənəffüsünün çox çətin olması ilə olunan bizim məsələn bu xəstədə bu əməliyyat indi olmasa, yəni sonralar da olmasa, qulağında zəiflik olacaq, allergik rinit başlaya bilər, bu allergik rinit sonradan asmoidin komponentlərə keçə bilər, da asmaya qədər gətirib çıxarda bilər. Ürək qan dövranında və baş beyində oksigenin yetməməzliyi ilə əlaqədar olaraq patologiyalar meydana çıxacaq. Və sinusitlərin də bura qoşulması nəticəsində burunda polipozların əmələ gəlməsinə gətirib çıxacaq. Deməli, olaraq ki, indi deyək ki, bir 30%, 20% burunun sol tərəfi bunu kompensasiya edirsə, nəfəs alırsa, sonradan bu poliplərin əmələ gəlməsi, sonradan bu əlamətlərin əmələ gəlməsi burunun tam nəfəs almamasına gətirib çıxardı. Bu da orqanizmin böyük-böyük və yaxud saydığım fəsadlarına gətirib çıxardı. Axşam gecə yuxuda boğulmasına qədər. Mehmanda bu əməliyyatdan sonra burun tənəffüsü tam bərpa olunub, iyi bilmə qabiliyyəti artıb, qulaqda tutqunluq yoxdur, rahat yatır, və bizə gələn zaman etdiyi şikayətlərdən bir şey qalmayıb. O ki, qaldı ki, estetik görünüşünə. Estetik görünüşü biz tərəfdən bəyənilsə də, bizim əsas amacımız xəstə və xəstənin ətrafı tərəfindən bəyənilməsidir. Biz ona çox gözəl bir burun tutaq ki, verə bilərik, amma onun nə xasiyyətinə, nə sifətinin quruluşuna, nə yaşına uyğun olmaya bilər. Yəni, o nə olsun ki, hər tərəfdən proporsional düzdür və forma düz verilib, amma biz onu o qədər qısa eləmişik ki, heç o buruna yaraşmır və yaxud da o qədər, bir qədər uzun saxlamışıq, o da yenə də ona yaraşmır, bir qədər enli saxlamışıq, yaraşmır, bir qədər ensiz, çox ensiz eləmişik, yenə yaraşmır. Yəni, bu proporsiyalar edəndə də biz qadınlara bir balaca başqa cür yanaşırıq, yaşa uyğun yanaşırıq və əlbəttə ki, üst skeletinin, üzün simetriyasını hər şeydən çox önəmli, burun və üst skeletinin bir-birinə necə uyğunluğunu əvvəlcədən ölçürük, sonradan biz əməliyyata qərar verərək biz bu əməliyyatda nə edəcəyik, onu edirik. Şimdi mehmanda bizim özümüzün də xoşumuza gəlib bu çətin əməliyyatdır, doğrudan da belə burunlara. Çətin rinoplastikaya uyğun burunlar deyərlər, həm burun ara kəsməsinin tam sürətdə əyriliyi, xarici burunun belə bir skalyozu, yəni esfari əyilməsi, həm donqarlıqların olması, sümük hampının, həm qırdaq hampının, burunun uç tərəfinin sallaqlığı, bunların hamısını yığışdıraraq burunu biz düz bir formaya gətirilməsi həqiqətən də mehmanda yaxşı alınır, sifətinə də yaraşır. Burun plastik estetik əməliyyatından sonra tam burunun oturumu bir ildir. Bir il müddətindən sonra burun tam bizim istədiyimiz, verdiyimiz formanı alır. Şişkinliklər gedir, burunun forması düzəlir, burunun ön ucu balacalaşmağa doğru gedir. Bundan da xəstənin problemlərini özü tərəfindən və biz tərəfindən həll etmiş olduq.